Salam hörmətli tamaşaçılar. Komanda verilişinin növbəti buraxılışı efirdədir. Bu həftə sizlərə Dövlət Sərhəd Xidmətinin Yevlax rayonunda yerləşən bölmələrindən söz açırıq. Odur ki, ekrana yaxın əyləşin. Çox maraqlı buraxılış vəd edirik. Dövlət Sərhəd Xidmətinin Yevlax rayonunda yerləşən bölmələri sərhəd qoşunlarının xidmətinin təşkilində çox mühüm rol oynayır. Müxtəlif ərazilərdə, çətin və keçilməz yerlərdə olan bölmələri idarə etmək həqiqətən də peşəkarlıq tələb edir. Bu, yüksək təchizatdan və öz işinin öhdəsindən gəlməyi bacaran şəxsiyyətdən xəbər verir. Biz də sərhədçilərimizin buradakı fəaliyyətindən xəbər tutmaq istədik. Əvvəlcə sərhəd dəstəsi üçün sırf yenidən tikilmiş binalarla, burada qurulmuş infrastrukturla tanış olduq. Sən, ey ordumun mərd əskərləri, döyüş cəbhələrdə çəkilmə geri. Məğlubdur düşmənin, sınıbdır beli. İrəli, irəli, yalnız irəli. Daha sonra yola düşdüyü sərhədçilərimizin təlim düşərgəsinə, kiçik çaplı əl silahlarından tutmuş, müxtəlif tipli texnikalara deyə aparılan atışları izlədik. Sərhədçilərimiz bu atışlarda mütəmadi olaraq iştirak edir, öz bilik və bacarıqlarını artırır və təkmilləşdirir. Necə deyərlər, əskərin əli silaha nə qədər vərdiş etsə, real döyüşdə də bir o qədər bacarıqlı və cəld olar.
Görünən ərazilərə qısa qatarlarla atəş. Thank you.
Sən, ey ordumun mərd əskərləri, döyüş cəbhələrdə çəkilmə geri. Məğlubdur düşmənin, sınıbdır beli. İrəli, irəli, yalnız irəli. Əsgər Əliyev, burdan Azərbaycan xalqına, yaxınlarıma, evdəkilərə salam göndərirəm. Narahat olmasınlar, Azərbaycan Respublikasına xidmət etdiyim üçün şərəf və qürur duyuram. Əsgər Beyquzadə, öz ailəmə, öz dostlarıma, öz millətimə salam söyləyirəm. Sərhəd müstəqillik deməkdir. Müstəqillik sərhədsiz mümkün deyil. Müstəqilliyimiz uğrunda xidmət eləməyə şərəf və qürur hiss duyuram. Azərbaycan əsgəri olduğum üçün şərəf və qürur duyuram. Buradan evdəkilərə salam göndərirəm. Yaxınlarıma deyirəm ki, narahatçılığa heç bir səbəb yoxdur, vətənin keşiyindəyik. Əsgər Rüstəmzadə, buradan başda ailəm olmaqla bütün yaxınlarımı, əzizlərimi, mənə tanıyan hər kəsə salamlarımı göndərirəm. Müqəddəs sərhədlərimizin keşiyindəyik. Vətən üçün ölməyə də, öldürməyə də hazırıq. Azərbaycan Respublikasına xidmət edirəm.
Evdə elə mama olacaq. Gedək ondadır, gedək vaxt itirməyə, şübhələn biləyərlər. Camaatı yığışar, gedək. Mən dedi, tək anamla yaşayıram. Mən dedim, səssizlik olar. Nəcəb, nədən şübhələndiniz, çıxdınız qapıya? Elə bilə, özüm çıxdım. Özünüzü təqdim edəyəm. Mən anası Nadiroveza. Çox gözəl. Bax, biz Vüsalın xidmət elədiyi hər bir hissədə olmuşuq. Orada bölmələrdə çəkilişlər aparmışıq. Yevlax Sərhəd dəstəsinin Ağgöl bölməsi var. Hansı ki, böyük bir sərhəd kompleksidir, belə deyək. Orada da çəkilişlər aparmışıq və nəhayətdə çəkilişə, belə deyim, məzuniyyətə Vüsalı seçdik. Xidmətində fərqlənən əsgərdir, döyüş hazırlığında fərqlənən əsgərdir, nizamlıdır, intizamlıdır. Biz də qərara gəldik ki, gətirək, bax, bir ananı sevindirək. Çox sağ olun, Allah sizdən razı olsun. Bildiyimiz qədəri Vüsalın atası rəhmətə gedib. Bəli, rəhmət. Başa düşdüm. Elə Vüsalından özüm qalıram. Onda bu sizin üçün ən böyük bir sürpriz oldu. Çox, çox gözəl. Ən azından onun belə deyək, yadigarıdır. Həlbət kimi, həlbət kimi. Gözüm yolda idi, elə bir gün gələr, sabah gələr, gecəm, gündüzüm yox idi. Elə sevindim ki, Allah sizə razı olsun. Minnətdarız. Çox sağ olun, sizə də mən minnətdaram. Sağ olun, necəsən? Həyəz ondan danışarım. Başa düşürəm səni. Axsaqqalı mən istəyirdim biraz danışdırım. Özünüzü təqdim edəyəm. Mən birinci onu deyim ki, xoş gəlib, səfa gətirmişsiniz, elə Vüsal Nabahəm. ATV kanalı Azərbaycanın tanınmış ön kanallarından biridir. ATV-nin işçilərinin biz demək olar ki, bir 70-80%-ını tanıyırıq. Rəhbərliyə təşəkkürlər, çox sağ olun. Hərbi hissə də ki, qulluq edir, o hərbi hissə aşağısına, yuxarı hamısına. Allah can sağlığı versin, minnəti düşməniz olsun, xidməti bunlar bizim bağlarımız erməlidir. Biz SSRİ vaxtı xidmət eləmişik, SSRİ vətənimiz olub, indi bizim müstəqil vətənimiz Azərbaycandır, xidmət eləsin. Balaca imkan vermir biz daha aşağı. Bu balaca Vüsalın bacısı oldu, dayısı. Maşallah olsun, maşallah olsun. Xoş gəlib, yenə də deyirəm, səfa gətirib. Əsgərimizin bu nəyisiz axsaqca? Əsgərin mən bacısının qaynatasıyam. Çox gözəl, çox gözəl. Çox sağ olun, o əsgərin anası ki var, o bu uşaqlara iki bacı bir qardaşdırlar. Deyək ki, Vüsalın axsaqqalısınız, belə deyək. Bəli, bəli, elə onun qovmara beləndə elə mən yaşda demək olar ki, mən elə biləm. Maşallah olsun. Maşallah göz olsun. O anası ki var, onlara həm ata olub, həm ana olub. Valla indi hamımızın borcumuzu vətəni qulluq eləmək. Türklərin sözü var, deyir, vətən sağ olsun. Vətən sağ olsun. Gün o gün olsun ki, Vüsal və Vüsal kimlər hamısı layiqincə xidmət eləsinlər. Həqiqətən o nümunəvi uşaqdır. O uşaq yox, o kişidir. Yəni uşaq olun vaxtı ilə, əsrə gedən qədər. Nümunəvi olmalıdırlar hamısı öz vətənimiz, öz torpağımızdır. Biz də sizi təbrik edirik. Həqiqət dediniz ki, tək başına böyüdüb, belə deyək, Vüsalı boya başa çatdırıb. Həqiqətən hər qadının işi deyil bunu eləmək. Bir övladı həm analıq, həm atalıq eləmək. Həqiqətən, bax, böyüdmüşsünüz, boya başa çatdırmışsınız, tərbiyə vermişsiniz, xidmətə yola salmışsınız. Kişi kimi də xidmətini nizamı ilə, intizamı ilə davam elətdirir. İnşallah, nə qədər qalıb Vüsal?
ay, 4 ay. 4 ay, 4 aydan sonra neçənci məzuniyyətin? Birinci mi? Tək məzuniyyətin. Görsün sənə qismət o. Bayaq yolda mənə deyirdi ki, 1-2 ay əvvəl gəlməliydim, nəsə filan-filan təlimlərə görə qaldı. Görsən deyirəm, qismətindir sənəki, baba bugünə biz səninlə gəldik. Təbrik edirəm hər bizi, gözümüz aydın olsun. Və sonda mən istəyirəm əskərimizin anasına belə bir kiçik bir hədiyəmizi təqdim edeyim. Əskərimizin məzuniyyət bileti də izləyicilərimiz. Məxfili qaydalarına görə çox göstərə bilmirəm. Nadirov Vüsal Eldəniz oğlu. Təqdim edirəm əskərimizin anasına. Təşəkkürümüzü. Bu sizin hədiyəvizdir, kiçik bir hədiyə. Çox sağ olun. Allah sizdən də razı olsun. Sizin nə deyim, valla sevincimin həddi yoxdur, çox sevinirəm. Gözüm, Allah sizə kömək olsun, Allah sizə razı olsun, çox sağ olun, çox sağ olun. Bütün belə deyək, komando kollektivi adından, bütün ATV kollektivi adından təşəkkürümüzü bildirik. Mən də sizə təşəkkür eləyirəm, mən də sizə çox sağ olun deyim. Sağ olun, Allah sizə razı olsun, Allah sizə, necə biz məni sevindirdiniz, bütün anaları sevindirəsiz. Valla elə çox heyecanlıyam, çox da danışa bilirəm. Elə gün olsun, nəvə alasınız qucağınıza. Sağ olun, sağ olun. Allah sizə də qismət eləsin. Bəli, izləyicilərimiz, gəlib çatdıq verilişimizin sonuna. Sonuncu döyüş tapşırığımızı yerinə yetirdik. Əskərimiz ailəsinə sağ-salamat təhvil verdik. Və sağollaşırıq əskərimizin ailəsi ilə də, tamaşaçılarımızla da sağollaşırıq. Növbəti buraxılışlarımızı mütləq izləyin və həqiqətən bir-birindən maraqlı buraxılışlar vəd edirik sizə. İnşallah yəni həftə görüşənə də hələlik. Vətən üçün ölmək yox, yaşamaq lazımdır, unutmayın. Tutar